Saakashvili artıq sırf Kürdistanın içərisində və ya da biraz qonşularda tanınan liderdir. Saakashvili bütün dünya demokratik təsisatlarında avtoritet olan, sözü eşidilən və cəsarətli, həm də yeri gələndə onları ittiham eləmək cəsarətində olan bir liderdir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Bugünkü qonağım isə Borsalı İsmail Birliyinin və Həqq Ali Məclisinin sədri Zəlimxan Məmmədlidir. Zəlimxan bəy, xoş gördük sizi. Xoş gördük. Zəlimxan bəy, bilirsiniz ki, bugün Gürcüstanda yerli seçkilər keçirilir. Bu seçkilərdən öncə, dünən isə Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili Gürcüstana döndü və Gürcüstan hakimiyyəti tərəfindən həbs olundu. Məlum olduğu kimi, Gürcüstanda parlament seçkiləri ötən il bu aya təsadüf edildi. Saakashvili sizcə niyə məhz yerli seçkilər vaxtı gəldi, parlament seçkilərində gəlmədi? Tamam bəy, biz hər halda qonşumuz Gürcüstanda baş verən proseslər çox unikaldır və həm də dünyanın diqqətindədir. Həm də post-sovet məkanında yeniliklərlə zəngindir. Məsələn, biz demokratiyanın Avropa modeli var və bir də Şərq Avropa dövlətləri modeli var. Demokratiya keçidin sürətli modelləri var. Dinç qaydada Avropa modelini tətbiq edən Polşaqlar. Həm də post-sovet məkanında Privatikanı qoyaq qırağa Saakashvili metodu var. Yəni, Saakashvili bataqlıqda batan, Cənub Qafqazda gerçəkdən, Azərbaycanda daxil, bataqlıqda batan, korrupsiya, rüşvət, küçədə adi, elementar həyat normasına çevrilən, qanun işləmədiyi Gürcüstandan, məyus olan bir Gürcüstandan çox qısa zamanda dünyada fərqli bir mərtəbəyə qalxan və polisdən vətəndaşın qürur duyduğu bir cəmiyyət qoyar. Mən bunu elə belə demirəm, polisdən və... Yəni, hüquqdan qürur duymağa başladılar. Hüququ müdafiəçi hesab elədi vətəndaş. Hətta bizim o dağlarda mal qoyun elə belə çobansı oxduyurdu və oğur yox idi ona görür ki, oğurlar mayaq kəsdi, kriminal usulurlar mayaq. Aligarxları Gürcüstanın təmizlədi və o cümlədən Gürcüstan büdcəsi yüksənə xərb üzrə inkişaf edir. Sosial müdafiə xərbində ciddi islahlar var. Milli azılıqlarla, etnik azılıqlarla ciddi siyasi konsepsiya ortaya qoydu. Unikal bir model idi və onu qürurla deyə bilərəm ki, 1+4 modeli o, həm də Borçan Cəmiyyətinin təkliflərindən biri idi. Dəstəkləyəndik təkliflərdən biri idi ki, milli məktəbləri gürcüləşdirmək əvəzinə, yəni milli məktəbləri qorunmaqla dövlətin görəvi, dövlət dilini öyrənib və həm də dövlət ali məktəblərində təhsil alma imkanı yaratmalıdır. O nə elədi? Bəlkə Jvaniya məktəbini yaratdı. Bizim soydaşlarımızın xeyli hissəsi bir günləri siyasətdə olanlar həmin məktəbin müdavimləridir. Həmin məktəbi bitirən uşaqlardır. Dövlətin hesabına. Yəni, bu Saakashvili. Saakashvili təbii ki, dinç demokratik qaydada hakimiyyətin əvəzlənməsinin əsasını qoydu. Saakashvili bir balaca hakimiyyət resurslarından istifadə eləsəydi, hakimiyyətdə qala bilərdi. Amma özü də deyil. Mən də o düşüncədəyəm ki, 10 ildən o yana artıq qərb dünyası bunu tapıb. Amerikada daxil olmaq şərti ilə Avropa dövlətləri ki, iki dönəmdən o yana prezident qalan insanlar diskinir. Yeni nəfəs istəyir. 10 ildə eləmi ki, o insanın resurslarını həyata keçirmək üçün yetərlidir. Yəni, avtoritarizmin belini qıran bir cəsarət göstərdi. Hakimiyyətdən bir qaydada uluzu getdi. Və uduzandan sonra biz borçalı cəmiyyət olaraq ona demokratiyanın dostu ödülü verdik. Uduzandan sonra. Ki, sən nəhayət Qafqaz dövlətləri içərisində hakimiyyətin əvəzlənməsinin əsasını qoyuruz. Niyə gəldi? Bu gəlməli idi. Deyiş durmadı. 10 il müddətində hakimiyyətdən getdi, təqribən 9 ildir bu dilərcəm, 8 ildir dilərcəm üçün eyni aqibəti yaşayır. Mən də eyni müddətdə bu hakimiyyət tərəfindən bir dərcə salınanlardan biriyəm. Bələdiyyə seçkiləri, indiki bələdiyyə seçkiləri növbəti parlament seçkilərinin əsasıdır, təməlidir. Niyə görə? Avropa İttifaqı ilə bağlanan sadişə görə əgər hakimiyyət 43%-lik bariyeri proporsionalda keçə bilməsə, avtomatik olaraq, deməli, növbədən kənar parlament seçkilərinin keçilməsi məsələsi gündəmə gəlir. Yəni, Saakashvili təbii ki, bələdiyyə seçkilərində iştirak eləmir, amma onun partiyası, Birləşmiş Partiyası liderdir. Yəni, müxalifət içərisində öndə gedən, yəni alternativ olan, hakimiyyəti alternativ olan əsas güc mərkəzlərindən biridir. Və bu parlament, bu bələdiyyə seçkilərində hakimiyyətin saxtalaşdırma imkanlarını əlindən almaq, ictimai müqaviməti təşkil eləmək,
və növbəti parlament seçkilərinin keçirilməsinə nail olmaq, Avropa İttifaqının tələblərinə uyğun olaraq o parlament seçkilərində iştirak etmək hədəflərdən biridir ki, parlament seçkilərində iştirak edə bilsə, parlamentin çoxluq qazana bilər və yaxud da koalisiya qura bilərlər və hökumətin başına keçə bilər. Bu, budur və ona görə də gəlişini çox doğru bilirəm, düzgün bilirəm və birinci ədalətsiz olaraq mühakimə olunub, bunun altına bir cızaraq deyək ki, onu deyək ki, duya sənət xidmətində 9 milyon nə qədər lari mənimsiyibdir və 2-3 dənə karsum alıb deyirlər buna görə və yaxud da İmedi Telekanalı mənimsiyib, hansısa bir biz resməni müfüslər ki, neyib, yəni təbii belə bir absurd bir ithamlardır. Onun üçün deməli 6 il həbsə məhkum edilməli deyildi və bunlar hamısı siyasi sifarişlidir. Mövcud hakimiyyət büyünləri, Batumiyə niyə gəldim deyir, Batumiyə baxdım hər tərəfdən Rus ilisi gəlir. Yəni tikinti sektorundan filan da daha çox Rus investorlarının önəm verilməsi İvan Şimilin xəttidir. Bu bizə xeyir gətirməz, bunu deyir, hər investisiyanın arxasında bir siyasi düşüncə də var. O baxımdan gəlişinin özü də unikal olaraq həmi hakimiyyətin deməli, sərhəd xidmətinin yerində olmaması və hakimiyyəti çatışdıra bildi. Bəyanatlar verdilər, yox gəlməyibdir, gələ də bilməz, filandır, eyni zamanda gəldi, Batumdan çıxdı. Batumdan çıxanda insanlar axışdı o tərəfə, o orqanlar gedir, Batuma çatanda bu Tiflisdən peyda oldu. Yəni, bunun özü də bir siyasi cəsarətdir. Mən elə gəlir ki, mən obrazlı olaraq deyirim, Saakaşvilinin gəlişi sadəcə bir gürcü millətindən olan nümayəndənin gəlişi deyil. Bu, demokratiya tsunamisidir, yeni bir yeni tsunamidir və bu tsunami Qafqazda, Alqarxiyanın, korrupsiyanın kökün kəsib də antidemokratik düşüncələrin sıxışdırılıb, tamamilə zərərsizləşdirilməsi və rusofillərin Qafqazda inkişafa əngəl olmasını qarşısını almaq üçün bir konsepsiyadır. Mən eləyəm, Saakaşvilinin gəlişi bir az qlobal anlamda Ermənistanı da, bizə də, qonşu dövlətlərə də, Ukraynanın özünə də təsir edəcək. Mütləqdir, niyə görə həm də dünyanın diqqətindədir. Məsələn, Amerika Birləşmiş Ştatlarının səfirliyi dedi, biz müşahidə edirik. Bu elə belə deyil. Yəni, Avropa İttifaqında öhdəliklər var. Hər hansı komisyon sərhədli keçdi, başqa alternativ variantı yoxdur. Mən də hərdən düşünürəm ki, mən ədalətsiz olaraq Gürcüstandan qadağa qoyulub məmura gelişimə və alternativi yox axtarım. Amma bunu mən tək məqbul hesab eləmirəm. Niyə görə? Mənim orada siyasi iddialarım o həddə deyil və siyasi iddiam yoxdur. Sadəcə bir ictimai qurumun imkanları ilə xalqlar arası, dövlətlər arası münasibətləri tarazlamaq niyyəti var. Onlar oyuna bir niyyət yoxdur. Və onun yeni sualınızın cavabı odur ki, bu gəliş strateji olaraq Gürcüstanın gələcəyinə, Gürcüstanda mövcud olan rusofil düşüncənin sıxışdırılması və demokratik dünya inteqrasiyası, dayanmış inteqrasiyanı sürətləndirmək niyyəti daşıyır. Zəlimxan bəy, Saakaşvilinin gəlişi bugün keçirilən yerli seçkilərin nəticələrinə sizcə təsir edəcək, yoxsa bu zamanla mı proses davam edəcək? Təbii təsir edəcək, görə mənim xeyli mərkəzlərlə əlaqələrim var. Hətta deyək ki, bu QVM kartlı borçalı bölgəsində əsasən demək olar ki, vahid bir fikir formalaşır ki, bu cəsarət və o eyni zamanda bu hakimiyyətin apardığı yanlışlıqlar, hakimiyyətin zaman-zaman soydaşlarımıza qarşı, əvvəlki Şevarnadze dönəmindən də qəddar bir formada davranışı, bir sıra hallarda Azərbaycanın kuxunasına daş atmaları, keçikçilər məsələsi var. Zorabişvilinin deyək ki, bir vaxtı ilə Ağrı-Dağ məsələsini Sarkisyanın görüşündən sonra paylaşmasıdır. Bunların hamısı mesajlardır, artıq o simpatiyanın har olmasına işarədir. O baxımdan soydaşlarımız yetkin olaraq, daha çox yetkin olaraq, ortalama 70-80% arası deməli, Milli Hərəkata və hətta dəkildir ki, iqtidarın əleyinə səs verəcək. Üzrüyəm, təkcə seçkilərin nəticələrini soydaşlarımız həll eləmir axı. Gürcülərin səsi burada həll edici olacaq. Bir sıra mərkəzlərdən, yəni informasiya haradan alırıq, medianı izləyirik və Gürcüstanda ayrı-ayrı siyasi partilərin mövqeyini və bütün demək olar ki, milli qüvvələrin maraqlarına uyğundur bu gəliş. Bu gəliş ki, biz hakimiyyətin saxtalaşdırma imkanlarını məhdudlaşdırmaq üçün bir imkandır və ictimai müqaviməti təşkil eləmək üçün ki, saxtalaşdırma olmasın əvvəlki kimi. Keçən parlament seçkilərində iddialar qüvvədə qalıb, ciddi şəkildə saxtalaşdırdılar. Həm də bu, bütün bölgələrdədir və Azərbaycan Gürcü insanı bu hakimiyyətə bəslənən ümidlərin puç olduğunu qənaətindədir. Ekspert də deyirlər, sosioloji sorğularda da deyirlər. Yəni, hakimiyyətə yaxın mərkəzlərin apardığı sorğulardan getmiş söhbət.
azad sosyoloji sorguların nəticələrinə uyğun olaraq gəldiyimiz qənaət budur. Sizin qənaətinizlə konkret bugün keçirilən seçkidə gözü arzusu yoxsa müxalifət başda Vahid Milli Hərəkət olmaqla hansı qalib gələcək? Mən düşünürəm, normal, ədalətli seçkilər olsa, dinc demokratik seçkilər olsa, hətta bəlkə parlament seçkilərində də elə idi. Məsələn, hakim komandanın ortalama 30%-ə qədər səsi var. 28-30%-ə qədər səsi var. Və o qalın 70% səs milli qüvvələrin arasında bölünür. Və onu da avangard olaraq indiki zamanda. Təbii ki, bu da bir əlavə faktordur ki, 5-ə səs verənlərin sayı çox olacaq və bu da milli qüvvələrin arasında bölünən səs olacaq. Orada da öndə gedən Milli Hərəkət Partiyası ortalama deyim ki, 40%-ə qədər səs toplaya bilər. Digərlər də digər qüvvələr arasında bölünə bilərsə, bu artıq digər qüvvələr də mövqe ifadə ediblər, yəni Saqqaşvili'nin gəlişi ilə bağlı. Hətta gələcəkdə Gürcistanın yenidən bələdlənməsi, yenidən hökumətin formalaşmasında mümkün olan bütün konstitusion yolları əl atacaqlar ki, Gürcistanın bu vəziyyətdən daha sürətli irəli daşımaq mümkün olsun. Zəlxan bəy, seçkinin nəticəsindən asılı olmayaraq, Saqqaşvili'nin gəlişi Gürcistanda gözü arzusunun hakimiyyətinin sonunu yaxınlaşdıra biləcəkmi? Həm odur, yəni hakimiyyət biz anklav olaraq Gürcistanın içərisini götürək ki, Gürcistan təbii ki, Rusiyanın bağlı bir kapitalın nəticəsidir. Və onun getməsi həm də Rusiyanın siyasi dayaqlarının və 5-ci kolonlarının flanlarının ayağının kəsilməsi demək. Burada həmin Gürcü arzusu uduzması eyni zamanda Qafqazda yeni bir prosesin, yeni mərhələyə keçilməsi əsas olur. Azərbaycan da kifayət qədər demokratiya hamilədir. Eyni ki zamanda Azərbaycanın millətin bir çəlişim üçün, cəmiyyətləşmə prosesinin təməli üçün demokratik üçün zəruri, digər şeylər tutaq eləyə bildik. Bu prezidentin iradəsi, bu nəli milli təhlükəsizliyimizin, bu flanın iradəsi, bu ordumuzun gücü, eyni zamanda cəmiyyətin əhəmiyyətli bir hissəsinin, enerjisini, dövlətin dayaqlarının möhkəmlənməsinə yönəltməyin formunu demokratiyadır. Bu demokratiya keçid sürətlənəcək. Həm bu Ukraynada postsovet məkanı və Rusiyanın bu Qafqazda oynadığı rolun minimuma enməsi istiqamətində cəsarətli bir addım olacaq. Bu Saqqaşvili'nin gəlişi sözsüz ki, prosesi bir xeyli uzadacaq bu müxalifətin hakimiyyətə gəlişinə gedən bir yolu deyək. Bu yolda Saqqaşvili'nin həbs etməklə gücü arzusu müxalifətə küçələrdə etiraz aksiyasına bir zəmin yarattı mı? Bu xaos yaradacaq mı? Xaos olmuyor. Hakimiyyətin məsələn mövqeyi kifayət qədər rasional deyil. Məsələn, dövlət başçısı Zuram İşbili. Sual verirlər ki, siz onu əhv edəcəksinizmi və etməyəcək, heç o haqda da fikirləşməyəcək, olmayacaq, belə bir bəyanət. Bəli, qəti şəkildə yoxdur. Dövlət başçısının ritorikasında bu şeylərə çox ehtiyatlı yanaşma olmalıdır. Yəni, ambusun var, digər var, hüquq orqanlar var, planlar var. Mən elə gəlir ki, hətta keçən parlament seçkilərində Gürcistanda ciddi müqamət oldu. Otomaksiyalar oldu. O 50 bin, 100 binə qədər insanlar yığıldı və o nəticə etibarilə Avropa İttifaqının bir saziş imzalandı. Bəli, Şalmışeli. Onu Saqqaşvili qaldırır. Hətta Saqqaşvili gələcəyəm deyib, biraz hətta dedilər ki, Allahdır bu millətdə. Lan indi Allahdır, indi gəlibdir. Və bu demək ki, deməli, əgər hakimiyyət saxtalaşdırmaya meyilli olarsa, kifayət qədər müşahidə mexanizmi var, artıq bu xalifətin təcrübəsi var. Bu daha ciddi müqamət hərəkatının meydana gəlməsinə səbəb ola biləcək. Yox. Hakimiyyət dinc qaydada, demokratik qaydada, seçkilərin nəticələri ilə, real nəticələri ilə razılaşarsa və digər müxalif qüvvələr, o cümlədən Milli Hərəkat da daxil qəbul edərlərsə bunu, bitir məsələ onda deməli dinc qaydada iki növbət mərhələyə keçid olur və bunu Gürcistan qazanır. Əlavə enerjilərə, əlavə qarşı durmalara imkan verilir. Hər halda biz fikirləşək ki, orada Rusiyanın barmağı varsa, onlar deməli onun aləti, onun söykənəcəyi saxtalaşdırmalardır. Dinç qaydada xalqın iradəsi ilə formalaşan hakimiyyət Rusiyanın maraqlarına uyğun deyil. Qorxusunda, heç bir qorxusunda demokratik təsisatların bərqərar olmasını istəmir. Ən çox narahat olan onlar olacaq. Amma Gürcü arzusu ciddi şəkildə düşünməlidir. Hakimiyyət əbədi deyil. Necə ki, Saqqaşvili o çirkli kapitallar bu qədər rol oynadı və gözü bir faizlə uddu. Hakimiyyət resurslardan istifadə eləmədi Saqqaşvili hakimiyyətindən gedir söhbət.
Və Uluzov təbrik elədi və bir yerdə bir müddət fəaliyyət göstərdilər. Deməli, nə olur? Onu örnək götürərək, indiki hakimiyyət elə davranmalıdır. Əgər azaldırsa, elə davranmalıdır. Səsi nədirsə, ona deməlidir. Parlament yerdən sulluq mübarizəsini aparmalıdır. Və 43%-dən aşağı olacaqsa, növbədə kənar parlament seçkilərinin artıq siyasi gündəmə gəlməsi yenilikdir. Boy deməkdir ki, Gürcü xalqı növbəti etapda milli qüvvələrə səs verəcək. Milli qüvvələrin parlamentdə çoxluğu vaxtı ilə qoyulmuş, Saakaşvili özü hakimiyyətdə olmaya da bilər. Vaxtı ilə qoyulmuş, Saakaşvili modelinin, yəni demokratiya keçidlə bağlı, Avropaya inteqrasiya ilə bağlı, NATO inteqrasiya ilə bağlı, Saakaşvilinin qoyduğu modelin siyasi gündəmə daşıyıb avtoritet olmasını gətirib çıxarır. Zəlmuxan bəy, bayaq Rusiyadan söz açdınız proseslərə müdaxiləsindən. Bilirsiniz ki, Putinin Saakaşviliyə bir antipatiyası vardır. Putin şəxsən Saakaşvilinin yenidən hakimiyyətə gəlməsinə imkan verəcəyini? Yəni o imkan o sevməz o şeyləri. Məsələn, ötək ki, Saakaşvili belə Rusiya heç zaman əbəfət heç mənə hakimiyyətə gəlməsini istəməz. Onun xalq iradəsi əsas olur. Heç Qamsakurdan hakimiyyətə gəlməsini istəməz. Görsən, devrilməsi üçün bütün şeyləri elə. Və o cürədən Qamsakurdanın və əbəfət heç mənə hakimiyyətin devrilməsi daha çox Moskvanın yerli əlaltılarının, Komünist nomenklaturanın, KGB-nin bircə fəaliyyəti idi. Və indiki zamanda artıq fərqli bir cəmiyyət formalaşdı. Bəli, məsələn, Gürcüstan bayrağını dəyişdi arada. Təbii ki, əvvəlki bayrağını dəyişdi, amma Gürcünün xalqı demokratiyanın dadını dadıb. Azərbaycan xalqı da elçilik dövründə demokratiyanın dadını dadıb ki, onun məmurları pulsuz işləyə, yəni rüşvətsiz işləyə bilərdilər. Yəni bir tərəfdən müharibə aparıb, bir tərəfdən islahatlar apara bilərdilər. Və buna görə də bu artıq sınanmış bir metodik ki, Rusiyanın burada şirinlikləşdirici bir vədi yoxdur, ideoloji bir dayanı yoxdur, verəcəyi bir məhsul yoxdur ki, gücü xalq ona yapışsın. Sadəcə alqalıqlar, köhnə vurulmuşlar, o zakonlar, bunların maraqları oynaya bilər ki, onlar kapital buraxa bilərlər, müəyyən dairələr. Yenə də gücü insanı o mərhələni keçib ki, onun deməli çirkin kapitallarla azdırmaq olmaz. İndi borçalı daha çox iddiam edirlər, mən elə düşünmürəm. Orşanda ola bilər, müəyyən dairələr var, planlar var, hər yer, dünən hər yerində seçkidə pulunu oynayır. Amma Orçalı bu hakimiyyətə bir neçə seçkidə səs vermiyor. Real nəticələr budur. Yəni, vermiyor. Hətta o da hələ çirkili kapitalını versələr, Orçalı insanı ümumi demokratiya axınına etibarlı olur. Və büyüncü gündə isə bir qalxınma var. Yəni, bu deyir ki, Rusiya imkan vermək istəməyəcək, çalışacaq. Amma Rusiyanın artıq mənə elə gəlir ki, Gürcüstanın içərisində topluma təsir edən imkanları minimumdur. Yəni, bunun ciddi təcavüzü var, Gürcüstan ərazi bütövlüyünü təhdid edib, parçalayıbdır. De facto da faktik olaraq özü iki dövlət qurumu içərisində və Gürcüstana qarşı düşmən mövqedədir, demokratiyaya qarşı düşmən mövqedədir. Bunu görürlər. Necə ki, Azərbaycanda nə qədər biz deyirik ki, Qarabağ əməliyyatında Rusiyaya bir tərif yağdırana dəstək verir. Bu insan Azərbaycan insanı dəstək verir. Niyə görə? Qarabağda zəfəri var. Və deyirlər ki, yox, zəfərin qarşısında olaraq. Tam zəfəri. Yəni, bu artıq Qafqaz insanlarında, Ermənistanda Rusiyanın mahiyyəti, İranın mahiyyəti çırpaqlığı ilə üzə çıxır. Və onların ideoloji cəhətdən bir sosializm şüarları ilə, bərabərlik şüarları ilə yenidən insanlara səsli olaraq imkanlar yoxdur. Yəni, zorakılıq ola bilər, aldatmalar ola bilər, siyasi terrorlar ola bilər. Bu şeylər İndiki zamanda, məsələn, gündəmdə, Azərbaycanda da, Gürcüstanda da gündəmə daşına bilər. Onun üçün əsaslar var. İran terrorist bir dövlətdir. Məsələn, İranın təsəvvür edin ki, maraqlarını təmin etmək üçün onun əleyhinə olan insanları oradan götürə bilər. Zəlmuxan bəy, sizin də qeyd etdiyiniz kimi Saakaşvilinin gəlişi ilə bu keçirilən seçkilər dünyanın diqqətindədir. Çünki 8 ildən sonra Saakaşvilinin ölkəyə gəlməsi çox böyük sensasiyon xəbər oldu. Saakaşvilinin hakimiyyətə gəlməsini istəməyən qüvvələr çoxdur. Siz də qeyd etdiniz, oğru oliqarxlar, məmurlar, hansı ki vaxtilə vurulmuş məmurlar. Bunlar Saakaşvilinin ölümünü deyək, belə bir acı nəticə də olsa təşkil edə bilərlərmi? Yəni, bu mümkündürmü? Yəni, o şeylərin hamısı ehtimal olan bir şeylərdir. Amma yəni, Saakaşvili artıq siz Gürcüstanın içərisində və ya da biz qonşularda tanınan liderdir. Saakaşvili bütün dünya demokratik təsisatlarında avtoritet olan, sözü olan, sözü eşidilən və cəsarətli, həm də yeri gələndə onları itham eləmək cəsarətində olan
bir liderdir və ideya mühəndisidir. Mən biraz da belə şey olsun, həm hər zaman istəyirdim ki, Azərbaycanda nəhayət Lavatarlıq Azərbaycana keçsin. Yəni bu Qafqazlar bizim Elçibəy hakimiyyətinin qorunmasına çalışsaydı Azərbaycan kifayət edir, dünya axtarılıq birliyinin yüzlüyü yaşadı. NATO bir tərəf, Qarabağ problemi çoxdan həll olunmuşdu. Yəni milli radə oydu. Amma Saakaşvili o şeyləri keçdi. Saakaşvili Amerikanın da dünya yüz mərkəzlərində demokratik təsisatlarının, Avropa Birliyinin, Avropa İttifaqının diqqətindədir və o konularda müzakirə olunur. O cümlədən qonşu dövlətlərdə müzakirə olunur. O cümlədən Azərbaycan xalqı da müzakirə edir. Azərbaycan siyasi spektri müzakirə edir. Deməli bu maraqlı faktordur, maraqlı personadır. Və bununla qədim üzərinə gəldi, dağıtdı, rüşvət aldı falan. Nasıl ki biz onu gəldi, bu hakimiyyət, bizim hakimiyyət tərəfindən o yarlıqları bağlıq, amma yapışmır. Ona görə biz salamatıyıq, buranın rəhbərindən olmuşam. Desinlər ki, bunu yemirsən, bunu dağıtmırsan. Bu hakimiyyət əsinlərlə. Yəni, ola bilməz, mümkündür o. Və Saakaşvili deyilir, saxta ittihamlardır. O Saakaşvilinin həbsi siyasi sifarişdir. Onu zərərsizlər üçün bütün imkanlardan istifadə eləyin, o deməkdir. Amma o şeylər də olması nə nəticə verə bilər? Olması mənə elə gəlir ki, inqilab və üsyanlar ola bilər. Elə bir şeylər, döyünlər, zindanlar bir şey olsa, bu hakimiyyətin bütün nəsilinin kəsilməsi, özü də qanlı kəsilməsi ola bilər. Bunda istəyən maraqlı qüvvələr ola bilər. Mən elə gəlir ki, o ssenari ağla gəlsə və eyni zamanda onun həyata keçməsi real deyil. Zəlmxan bəy, bu proseslərdə qeyd etdiniz ki, Avropa İttifaqının rolu böyükdür. Keçən seçkilərdə də parlament seçkilərindən sonra Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Gürcüstana gəldi, iqtidarla müxalifət arasında bir diyaloq yaratmağa çalışdı. Hansı ki, həmin vaxtlarda müxalifət deputatları parlamentə qatılmaq istəmirdilər. Sonradan onun təklifindən sonra parlamentə qatıldılar və bir müddətdən sonra yenidən parlamenti tərk etdilər həmin deputatlar. Bu, Saakaşvilinin gəlişindən sonra proseslərə Avropa İttifaqının müdaxiləsi mümkündür. Bu müdaxilə ilə Saakaşvilinin həbsdən azad olması nəticə verə bilər. Mən elə gəlir ki, biz yaxın zamanda, məsələn, Avropa institutlarının, o cümlədən Amerika Birləşmiş Ştatlarının, demokratik dövlətlərin, Ukraynanın bəyanatlarını, Baltika dövlətlərinin, Moldovanın ola bilir, bəyanatlarını, bununla bağlı açıqlamalarını şahid olacaq. Yəni, dünyada bu həbsin sifariş olduğu, həbsin siyasi olduğu və əgər mühakimə varsa azad şəkildə onun azadlığa buraxılması və o cümlədən mühakimənin ictimai nəzərət altında keçməsi tələbləri ola bilər. Niyə görə? O saxtadır, Saakaşvili zaman-zaman bəyanət verir ki, o iddialar saxtadır, əsasızdır, siyasidir. Buna görə də bizim Avropa İttifaqı isə bir ideyanın müəllifidir. Yəni, bu seçkilərin demokratik keçməsinin qarantı hakimiyyəti olur, müxalifətlərin memorandum imzalanır və biz seçkilər demokratik olar və səs faizi belə çıxarsa, hakimiyyət deyir ki, mən demokratik seçkilərə gedirəm, parlamenti buraxıb növbədən kənar parlament seçkilərinə gedirəcək. Avropa İttifaqının missiyası burada qapanır, kifayət qədər ciddi, hüquqi, bəlkə də bilmirəm, digər dövlətlərdə tətbiq olunmasını mən xatırlamıram, tətbiq olunan bir maddədir. Hər halda Cənub Qafqaz dövlətləri içərisində Gürcüstan incə bir yerdə durur və Gürcüstan tranzit ölkədir, Gürcüstan maraqlı bir ölkədir, Gürcüstanın da strateji bir nöqtədir və bunu sadəcə olaraq elə-belə pay vermək mümkün deyil. Avropa İttifaqı burada bu proseslərdə götürülən nöqtəliklərə nə cür əməl olunması məsələsini nəzarət edəcəklər və monitoring qrupu da bilgimə görə onların bir nəzarət qrupu Gürcüstandadır, seçkiləri müşahidə edirlər və bu müşahidənin nəticəsi olaraq yəqin ki, bugün məsələ günün ikinci yarısı bir açıqlama olacaq, exit polları var, bir açıqlama olacaq və ilkin mənim gəlir günün bir saat 4-5-ə qədər ilkin nəticə bəlli olacaq və bu da artıq son nəticənin əsası deməkdir. Və ondan sonra Avropa İttifaqı bu bəyanata Gürcüstan hakimiyyətinin necə əməl eləməsi ilə bağlı bir açıqlaması ola bilər. Və biz, mən eləyə daha çox bu hakimiyyət həm prezident seçkilərində, Zoran Mişvilinin seçkisində, həm parlament seçkilərində, həm parlament seçkilərində çox ciddi saxtalaşdırmalar bir faktdır. Bir faktdir ki, biz Gürcüstan siyasi spektrinə bax, Gürcüstanda o etiraz koalisiyasına baxıram, əsas siyasi faktdır bu qüvvəli, təsadüfi yox.
deməli ölü oğuz dirildənlər yox. Ciddi siyasi figurlar seçkilərin saxtalaşdırılması haqqında yekun sənədləri, yekun protokolları ortaya qoydular və etiraz uzun müddət davam edir və nəticə etibarilə budur. Avropa İttifaqı burada missiyasını yerinə yetirir. Və Avropa İttifaqının mövqeyi, təbii ki, digər demokratik təsisatların mövqeyinin deməli, formalaşmasında təsir edici rol almalı olacaq. Deyə görə, hüquqi cəhətdən Gürcüstan iqtidarı və müxalifəti Avropa İttifaqı qarşısında ötəlidir. Zəlxan bəy, son olaraq bir sualım da var. Qeyd etdiyimiz kimi Saakaşvili 8 ildir Gürcüstana gəlmirdi. Qadağa qoyulmuşdu onun gəlişinə. Saakaşvilinin gəlişi böyük güclərin marağında ola bilərmi? Yəni onun gəlişinin bir geosiyasi tərəfi varmı? Təbii bəy, bizim Gürcüstan dediğim kimi tranzit ölkədir və Gürcüstanda Gürcüstan stabil, aydın siyasi orientasiyanın üzərində yürüməlidir. Yəni sosial siyasət, demokratik təsisatların daha da inkişaf eləməsi, insanların məşğuliyyəti çox önəmli bir məsələdir ki, bunlar ardıcıl inkişaf eləməlidir. Amma bir korrupsiya gəlir cücərdir onlara və artıq diskriminasiya düşüncələri var etnik kimliyə görə. Bunlar artıq o dəyərləri pozur və güclərin mərkəzi, deməli, təbii ki, ərəfindədir Gürcüstan. Fikir verin, hansı bir zorluq? Qafqazdadır, Qafqaz qaynaq mövqedədir. Burada Qarabağ problemi həm də Gürcüstana təsir edir. Gürcüstana biganə deyil o problem, yəni Azərbaycanın içində və yaxud da Abxaziya vasitəli problemi bizə təsirli mütləq edir. Və burada Türkiyə faktoru önəmli rol oynayır. Türkiyə bölgə güclərindən biri olaraq, NATO-nun üzvü olaraq onun hərəkətləri və zaman-zaman Gürcüstanın ərazi bütövlüyü və demokratikləşməsini Ərdoğanın dilindən eşidilməsi mesajlardır ki, bu bölgələr təhsil bölgələridir. Bu bölgələr onun müttəfiq olduğu güclərin təhsil bölgəsidir və burada bu təsisatların aşağılanmasına imkan olmaz. Həm də ərazi bütövlüyünün təminatı əsas prioritetlərdən biridir. Məsələn, Gürcüstan haqqında Ərdoğan niyə fikirləşməlidir? Hər halda bir güc mərkəzi olaraq, bu bölgəsəl güc mərkəzi olaraq artıq dünya çapında tanınmağa meyilli olan Türk güc mərkəzi bilir ki, bu ədalətsizliyə aradan qalxmasa çatışma nöqtəsidir. Yəni, Qarabağ problemi tam həll olunur, iki tərəfli sülh sazişi imzalanmasa Ermənistan-Azərbaycan arasında. Hər zaman gərginlik zonasıdır və burada stabil gələcək haqqında düşünmək olmaz. Ona görə də dünya güclərində Qafqazda sabitlik əldə eləməsi, o cümlədən Rusiyanın hədəf ilə danışması və başlıqları ilə dünyanın hədələməsi, antidemokratik bəyanatları, demokratik dünya qarşı bir dirsək savaşı, o cümlədən İranla burada müttəfiq olması maraqlarına uyğun deyil və Gürcüstan, Azərbaycan, Rusiyanın demokratikləşməsi, liberallaşması, dinc yanaşı yaşama prinsiplərinə əməl olunması həm də hədəflərdən biridir. Yəni bu vaxta qədər baxaq, NATO-nun strategiyasına bax, bu 30 il biz bunu tanıyırıq da, 30 ildə ədalətin pozulduğu yerlərdə var, avtoritarizm mövcud olur, insanların istismar olunduğu yerlərdə müdaxilə edə bilir. Və onun üzvü Türkiyənin Rusiya ilə yaxınlaşmasının strateji olaraq hədəflərindən biri Rusiyanı bu bölgədə hərbi çatışmalardan imtina edib, iqtisadi əməkdaşlığa daha ciddi dinc yanaşı yaşamağa təşviq eləməkdir. Ondan olur Gürcüstan və Azərbaycan rahat nəfəs ala bilir və burada strateji olaraq qərb dövlətlərinin investisiyalarının rahat yatırılması və Azərbaycanın rifah halının, Gürcüstan rifah halının və Ermənistanın rifah halının yaxşılaşmasının təməli qoyulur. Və hər bu vaxta qədər Rusiya isə burada maniyədir və o baxımdan beynəlxalq güclər Gürcüstanın mütləq demokratikləşməsində və Azərbaycanın da gələcək demokratikləşməsində mütləq maraqlıdırlar. Və bizim günləri ən ciddi zəif halqamız Azərbaycanın, ən zəif halqası demokratiyanın yoxluğudur. Və biz ordumuz var, filan var, neftimiz var, qazımız var, milyardlarımız var, iqtidarımız var. Eyni zamanda bu yetərli deyil, onun arxasında duran mükəmməl bir parlamentarizm olmalıdır. Və günləri Ərdoğanın parlamentin bu iclasında dönən çıxışında möhtəşəm bir tez izlərdir və parlamentin tərifini dedi. Azərbaycan parlamenti o müstəviyyə qalxmalıdır. Gürcüstan parlamenti saxtalaşdırma ilə formalaşdırılmamalıdır. O ölkədə siyasi bütünləşməni dərinləşdirir. Siyasi uzlaşma nə zaman olacaq? Demokratik seçkilər olacaq. Bu hakimiyyətin hamı tanıyacaq.
Növbəti mərhələdə biz gələcək hakimiyyət uğrunda mübarizə aparacağıq. Yeni konsepsiyalar, vətəndaşın rifahına yönələn yeni konsepsiyalara çıxış edib rəqabət mühit yaradacaq. Bunun alternativi yoxdur. Rusiya maraqlı deyil burada. Digər dünya burada demokratiyanın bərqərar olmasına maraqlıdır. Çox sağ olun Zəlifan bəy, təşəkkür edirəm. Sonda istəyirsiniz bəy bir müraciət formasında qısaca hər halda mən Borçalı Cəmiyyətinin sədri olaraq bir 12 ildir əmək qoyduğumuz bir şey var. Mən də qadağa qoyulanlardanam. Mən də bu hakimiyyət tərəfindən, Gürcüstan hakimiyyət tərəfindən əsassız ittihamlarla yasaq olunanlardan biri, yəni Gürcüstan girişi yasaq olunur. Mən sadəcə soydaşlarımızın müraciətim nədir? Saakaşvili dünya çapında demokratiyanın bayraqdarlarından biridir. Hətta o qədər Ukrayna dövləti buna əl açır ki, sən mənə demokratiyada kömək elə. Siz onun zindanda qalmasını razı olmayacaqsınız. Bu günləri, soydaşlarıma deyirəm, bu günləri seçkidə bir nəfər kimi iştirak edin. Yalan vədlərə, dünənki saxtakarlara inanmayın və haqqı səs verin, milli qüvvələrə səs verin. Yəni, o seçim sizindir. Təki milli qüvvələrə səs verin və təbii ki, bundan sonraki dönəmdə, əgər saxtalaşdırmalar olacaqsa, saxtalaşdırmaya qarşı toplu şəkildə müqamət hərəkatında olun, Saakaşvilinin zindanından azad olunması istiqamətində mübarizə həm də sizin başınızın ucalığı deməkdir, həm də Azərbaycana və demokratik dünyaya töhfəniz deməkdir. Mən sizə və Gürcü xalqına uğurlar arzulayıram. Bu seçkinin uğurla, dinç qaydada, demokratik qaydada sonuçlanmasını təvəqqə edirəm və ədalətsizliklərin Gürcüstanın üzərinə qalxması və dostunuz, demokratiyanın dostu kimi tanıdığımız Mikhail Saakaşvili ən qısa zamanda həbsdən azad olunması və normal bir fəaliyyətə dönməsini arzulayıram. Bir daha təşəkkür edirəm. Çox sağ olun.